Yeni Romanlıda, aeroport yoluna yaxın yerdə. Demək olar ki, yol qırağı. Bir sot torpaq sahəsinin içində 3 otaqlı Xudmani həyət evinin çəkilişini sizə təqdim edirəm. Ev demək olar ki, yolun qırağındadır. Çox əla yerdədir. Belə həyəti var. Maşın girəcək qədər həyəti var. Evin bu tərəfində də məsafə buraxılıb. Xudmani 3 otaqlı evdir. Girəcəkdə belə bir koridordur. Yüngülvari kosmetik işləri var. Tam gir yaşa vəziyyətində evdir. Paket kupçalı. Həm evin, həm torpağın kupçası var. İstilik sistemi kombidir. Bura qonaq otağıdır, geniş qonaq otağıdır. Belə. Deməli, bura bir otaqdır. Bir dənə yataq otağıdır. Bura mətbəxdir. Burada Xudmani ikinci yataq otağıdır. Su, qaz, işıq, kanalizasiya var. Sənəd paket kupçadır. Mərkəzdə, Samir Əliyevdə. Küçəsi asfalt olan yerdə. Yola, dayanacağa, yəni çox yaxın, yəni demək olar ki, yol qırağıdır ev. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.